Saatlıda qatar yük avtomobilini vurub, bir nəfər isə xəsarət alıb. Kanal 8 xəbər verir ki, hadisə Saatlı rayonunun Qaraev kəndi ərazisində Şirvan İmişli dəmir yolu xəttinin 28-ci kilometrində qeyd olunub. Dəmir yolunu keçən Ateco markalı yük maşınını qatar vurub. Nəticədə sürücü ağır xəsarət alıb. Yaralı sürücü qolunun travmatik amputasiyası vəziyyətində təcili tibbi yardımla Şirvan xəstəxanasına aparılıb. Fakla bağlı araşdırma aparılır.